Dəyərli izləyicilər, 22 aprel 2024-cü il və saatlarımız 16:30-u göstərir. Bir son dəqiqə xəbəri ilə qarşınızdayıq. Quba Dibadoğlu ev dustaqlığına buraxıldı. Azərbaycan Demokratiya və Rifah Partiyasının sədri Quba İbadoğlu ev dustaqlığına buraxılıb və bu barədə Nərimanov rayon məhkəməsi qərar qəbul edib. O məlumatı onun vəkili Bəhruz Bayramov da təsdiqləyib. Dəyərli izləyicilər, xatırladıq ki, ötən həftə Quba İbadoğluna Cinayət Məcəlləsinin 204.3.1-ci saxta pul və ya qiymətli kağızlar hazırlama, əldə etmə və ya satın alma mütəşəkkil dəstə tərəfindən törədildikdə və 167.3.1-ci maddə ilə, yəni dini ekstremist materiala hazırlama, saxlama və ya yayma maddələri ilə yekun ittiham aktı elan edilmişdi. Yaxın günlərdə isə məhkəməsinin başlanacağı gözlənilirdi. Qeyd edək ki, professor Qubad İbadoğlu 9 ay əvvəl həbs edilmişdi. Məlumatı Qafqaz İnfo təsdiqləyib və Nərimanov rayon məhkəməsinin qərarı qəbul etməsini onun vəkili Bəhruz Bayramovla da dəqiqləşdirib, dəyərli izləyicilər.